Bismillahirrahmanirrahim. Hər birinizi salamlayıram, əziz tamaşaçılar. Gələn günləriniz xeyirli və bərəkətli olsun inşallah. Bir mövzu haqqında istəyirdim sizinlə danışaq. O mövzu çox mühüm bir mövzudur, çox önəmli mövzudur və insanı düşündürür və İnsanı mütaliyə eləməyə vadar eləyir, insanı təhqiq eləməyə dəvət eləyir. O mövzu bundan ibarətdir ki, İslam peyğəmbəri 23 il peyğəmbərlik vəzifəsini boynuna götürdü və 23 il ümum bəşərə Allahın risaləsini təbliğ elədi. Və bu 23 ildə Peyğəmbər nədir müvəffəq oldu? Müddət azdır, amma missiyanın əhatə dairəsi çox böyükdür. Öncəki Peyğəmbərlərə nəzər salsaq, öncəki Peyğəmbərlərin Peyğəmbərlik missiyası bütün bəşərə deyil idi, bəlkə bir qövm üçün idi və eyni zamanda əhatə dairəsi də kiçik idi. Və bu tərəfdən də təbliğat məsələsində ömürləri Həzrəti Peyğəmbərimizlə müqayisədə çox uzun idi. Amma Peyğəmbərimizin ömrü onlarla müqayisədə az idi, amma bu az müddətdə bütün bəşər üçün göndərilmiş son peyğəmbər idi və bu peyğəmbərliyin missiyasını tamamlamalı idi. Bu çox maraqlı məsələdir və bunun səbəbləri çoxdur. Biz əgər burada bunların hamısını istəsək, qeyd eləyək, vaxtımız çatmaz. Mən sadəcə təbərrüşəm bir neçəsini burada inşallah qeyd eləyəcəm və siz əziz dəyərli dostlardan da xahişim budur ki, bu məsələni ciddi tutaq və artıq mütaliə eləyək və Peyğəmbərimizi düz tanıyaq. Aləmlərə rəhmət olan son peyğəmbər. Bizə şərəfdir ki, biz o peyğəmbərin ümmətindənik. Gəlir peyğəmbərimizi düz tanıyaq. Peyğəmbərimiz bizim baş tacımızdır. Peyğəmbərimiz bizim dəyərimizdir. Peyğəmbərimiz bizim yol göstərənimizdir. Peyğəmbərimiz bizim nur saçanımızdır. Ona görə biz peyğəmbərimizi düz tanımalıyıq. Peyğəmbərimizin haqqında lazımlı mütaliələri eləməliyik və çalışmalıyıq biz Peyğəmbərin həqiqi ümmətindən olaq. Bu çox mühüm məsələdir. Sırf müsəlmanam, Peyğəmbər ümmətiyəm, amma Peyğəmbərimizin heç bir dediyinə əməl eləməyəsən, sən Peyğəmbər ümməti hesab olmazsın. O üç Peyğəmbəri əvvəl düz tanımaq lazımdır və daha sonra Peyğəmbərimizin getdiyi yoldan düzgün şəkildə getmək lazımdır. Bu mövzu çox mühüm və maraqlı mövzudur. Tarixin nəzər salsaq, Peyğəmbərimiz elə bir zamanda dünyaya göz açdı ki, insanlar cəhalət deyidlər, sırf cəhalət deyidlər. Allahdan bir xəbər yox idi, insanlar bütövlüklə bütə sitayiş edirdilər. Təkəbbürlü idilər, qız uşaqlarını diri-diri torpağa gömürdülər və digər mənfi əxlaqlara malik idilər. Belə bir zamanda Peyğəmbərimiz dünyaya göz açdı və 40 yaşında Allah onu Peyğəmbər missiyasını ona bəxş elədi və 23 il Peyğəmbərimiz Allahın ayələrini təbliğ elədi. Amma bu 23 ildə həmin cəhalətdə qərar tutan qövm və tayfa çox əvəz oldu. Maraqlıdır, tarixdə yazırlar, həmin atmosfer o qədər dəyişmişdi ki, Peyğəmbər artıq ömrünün axırlarına yaxın idi. Peyğəmbər dəstəmaz alırdı, Peyğəmbərin dəstəmazından tökülən suya səhabələr növbəyə durmuşdular ki, o suyun damcılarına təbərrükən üstlərinə, gözlərinə çəksinlər. Və yaxud Peyğəmbərimiz başını həccdə qırxdıran zaman
Sahabeler növbəyə dururdular ki, Peyğəmbərimizin başından tökülən o tükün dənələrini yıxsınlar. Yəni, bu qədər atmosfer dəyişmişdi, bu qədər Peyğəmbərə ehtiram dəyişmişdi. Yəni, Peyğəmbərə daha çox yaxın olmuşdu cəmiyyət və Peyğəmbər daha çox müvəffəq olmuşdu insanların qəlbinə yol tapmağa, daha çox müvəffəq olmuşdu tohidi təbliğ eləməyə. Peyğəmbərimizin öz dilindən bir neçə dənə məsəliyi burada işarə edirəm, amma bunlar hamısı səbəb, yəni bunlar bütöv səbəb hesab olmur. Bunlar bir neçəsidir o səbəblərdən. Eləyə bilərsiniz, özünüz artıq mütaliə edib və biləsiniz, araşdırma aparasınız ki, Peyğəmbər nə səbəb oldu ki, 23 il ərzində bütün bəşərə bu misiyanı çatdırmağa cəhd elədi. Peyğəmbərimizin öz dilindəndir, buyurur ki, Rəbbim məni bir neçə məsələyə tövsiyə elədi, sifariş verdi ki, ey mənim rəsulum, bu işləri yerinə yetir. Peyğəmbərimiz buyurur ki, yəni hədisdən belə çıxır ki, mən onları yerinə yetirdim, müvəffəq oldum. Onlardan birincisi nədir? Buyurur, Əvsani bil-ixlas, fissirri vəl-ələniyyəh. Deyir, Rəbbim məni ixlaslı olmağı tövsiyə elədi. Peyğəmbərin işlərinin əvvəlində dayanan ixlası idi. İxlas çox mühüm məsələdir. Baxın, Peyğəmbərin ixlası o qədər güclü idi ki, yəni adı da bugün yaşayır, gətirdiyi dini də bugün yaşayır, gətirdiyi kitabı da bugün yaşayır. Niyə? Sırf Allah üçün idi. Bunun addımı sırf Allaha görə idi. Ona görə də Peyğəmbərin dini ümum bəşər dini idi və ümum bəşərə də lazımlı miqdarda getdi, çatdı. Baxın, hədisdə buyurur, ma indəkum yənfəd və ma indəllah baq. O şey ki, sizin yanınızdadır, yəni sizin özünüzdə olan hər nə olsa o tez aradan gedər. Amma Allaha görə olunan hər bir şey baqi qalar. Onlar davamlı olar. Peyğəmbər sırf Allaha görə addım atmışdı və sırf Allaha görə hərəkət eləmişdi. Ona görə də Peyğəmbər müvəffəq oldu ki, gətirdiyi din bütün dünyanı əhatə eləyə. Bu bir. İkinci məsələ budur ki, وَلْعَادِلْ فِرْرِزَ وَالْغَزَبْ. Rəbbim mənə tövsiyə elədi ki, sən gəri ədalətli olasın, ədaləti qoruyasan. Baxın, ədalət çox mühüm məsələdir. Peyğəmbər ədaləti o qədər qoruyurdu, yəni xırdadan böyüyə, Allahın göstərişinə cəhd edib əməl eləyirdi, yol tapdı dünyada insanların qəlbinə. Peyğəmbər çox ədalətli idi. Peyğəmbərimizin ədalətini biz tarixdə oxuyuruq. Peyğəmbər nə cür şəxs idi? Baxın, Peyğəmbər o şəxs idi ki, Məkkə fəth olanda kafirlərə aman verdi və onlar qorxurdular ki, Peyğəmbər bunları qılıncdan öldürə. Bu yanlış sözdür ki, deyirlər, İslam dini qılınc dinidir. Xeyr, Peyğəmbərimiz belə bir sifariş verməyib, nə də əhl-i beytdə belə bir işə yol verilməyib ki, qılıncdan kimisə müsəlman eləyəsən. Peyğəmbərimiz Məkkə fəth olanda onlara aman verdi. Tam ədalətli şəkildə onların İslam torpağında yaşamasına yol verdi, izin verdi və onları azad qoydu ki, siz bəlkə bir zaman nədir, İslamı qəbul eləyəsə. Çox tarixdə bu cür biz dastanlara rast gələ bilərik ki, bir hissə sırf Allaha görə Peyğəmbərə beyət eləyiblər və Peyğəmbər onların əlindən tutub. Bəziləri də tarixdə olub. Gəliblər böyük tayfanın rəisləri Peyğəmbərə deyiblər ki, biz sənə beyət eləyirik, bizimlə birlikdə 200-300 nəfər səndən beyət eləyir, amma şərtimiz var. Şərtin nədir? Səndən sonra canişin biz olarıq. Peyğəmbər qəbul eləməli. Dedi, sizin işinizdə ixlas yoxdur. Sizin işinizdə ədalət yoxdur. Bu ədalət deyil ki, mən kimisə İslamı qəbul elədəm və ondan sonra, məndən sonra
öz yerimdə onu təyin eləyəm. Xeyr, Peyğəmbər çox ədalətli idi. Peyğəmbərin ədaləti tarixdə nur işıq kimi saçır. Peyğəmbərimiz buyurur, Rəbbim mənə göstərdiyi digər sifarişlərdən biri buydu ki, və ən əffu və əmmən zələməni, sənə zülm edəni sən bağışla. Bu çox böyüklük tələb edir ki, bir adam mənə zülm eləyə, mən o zalim ki, mənim haqqımda zülm eləyib, mən onu bağışlaya biləm. O böyüklükdür. Peyğəmbər bağışlayırdı, müsəlman olurdular. Peyğəmbər əxlaq göstərirdi, müsəlman olurdular. Və sonra buyurur ki, digər sifarişlərdən biri ki, Rəbbim deyir, mənə sifariş eləmişdi, o bundan ibarət idi ki, hər kəs səninlə get-gəli kəssə, qəti rabitə eləsə, sən onunla əlaqəni yarat. Hər kəs səni bir nemətdən məhrum eləsə, sən onu məhrum eləmə. Sən ondan səxavətdən davran. Bu cür yüksək əxlaqi keyfiyyətlər səbəb oldu ki, Peyğəmbər insanların qəlbinə yol tapa. Canlar sənə fədə olsun, ya Rəsulallah. Sən az ömründə bu qədər böyük işləri görməyə müvəffəq oldun və Rəbbim də sənin sırf ixlasdan atdığın addımına görə sənin adını bu gün də yaşadır ta qiyamətə qədər. Sənin gətirdiyin hökmlərin halalları halal və haramları haramdır. Allah bizi Peyğəmbərin doğru düzgün yolunu gidənlərdən qərar versin və bizi bu ümmətdən uzaqlara salmasın.